Milli Oftalmologiya Mərkəzində xəstələrdən alınan pullar büdcəyə gedir, yoxsa kimlərinsə cibinə? Milli Oftalmologiya Mərkəzində pasientlərdən yığılan ödənişlərin mühüm hissəsi dövlət büdcəsindən yayındırılır. Bu barədə Labalazın əldə etdiyi məlumatda bildirilir. Mərkəzin uşaq bölməsində müayinə üçün 30 manat ödəniş tələb edilir. Bu pulun müqabilində isə qəbz verilmir. Həkim müayinəsinə gedən az yaşlı pasientlər göz bəbəyinin fotosunun çəkilməsi üçün 103 saylı otağa yönləndirilir. Burada isə hər bir pasientdən 5 manat alınır. Ancaq bu ödənişin əvəzində də bizə qəbz vermirlər deyə məlumatlı mənbə vurğulayır. Acınacaqlı durum oftalmologiya mərkəzinin böyüklər üçün olan korpusunda da hökm sürdüyü bildirilir. Mərkəzin 7 mərtəbəli korpusunda qeydiyyatdan keçmək üçün kiçik bir otaq var. Burada əyləşən xanım müraciət edən pasientlərin adını jurnala işlədikdən sonra 5 manat alır. İkinci mərtəbədə olan 2011 saylı otaqda isə göz bəbəyinin fotosunun çəkilməsi üçün 10 manat alınır. 2001 saylı otaqda isə xəstələrdən 20 manat alınır, amma bu pullara görə qəbz verilmir. Mərkəzdə pasientlərdən şifahi formada tələb edilib alınan vəsaitlərin əvəzində qəbz verilməməsinin arxasında yığılan pulların büdcədən yayındırılması məqsədinin olması ehtimal edilir. Məsələ ilə bağlı Milli Oftalmologiya Mərkəzinin və Səhiyyə Nazirliyinin mövqeyini öyrənə bilmədik. Qeyd edək ki, Milli Oftalmologiya Mərkəzinin direktoru Elmar Qasımovdur. Elmar Qasımov eyni zamanda Səhiyyə Nazirliyinin baş oftalmoloqudur. O, 2006-cı ildən Milli Oftalmologiya Mərkəzinin direktoru vəzifəsində çalışır. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.